Bir müddət öncə millətvəkili Vahid Əhmədovun təklif etdiyi icra hakimiyyətlərinin ləğvi məsələsi yenidən gündəmə gəlib. Sosial şəbəkələrdə Azərbaycan Prezidentinin 7 iyul fərmanı ilə ölkədə iqtisadi rayonların 14-ə çatdırıldığı vurğulanmaqla inzibati ərazi vahidlərinin də bu prinsiplərə uyğun ola biləcəyi ilə bağlı müzakirə açılıb. Qeyd edilir ki, icra hakimiyyətləri büdcəyə əlavə yük yaradır və yerli özünü idarə etmə orqanlarının inkişafına imkan vermir. Hökumət icra hakimiyyətləri ləğv etməklə həm büdcəni əlavə yükdən xilas edə paralel olaraq yerli bələdiyyələrin inkişafı ilə dövlət büdcəsinə əlavə daxil olmalara nail ola bilər. İqtisadçı Natiq Cəfərli də eyni təşəbbüslə çıxış edib. O bildirib ki, icra hakimiyyəti başçısı institutunun ləğvi və son yaradılmış iqtisadi rayonların həm də inzibati ərazi vahidinə çevrilməsi nəzərdən keçirilməlidir. Beləliklə, həm yerli özünü idarə etmə orqanları inkişaf edər, böyük şəhərlərdə mer seçilər, eyni zamanda büdcəyə yük olan əlavə strukturdan dövlət qurtulmuş olar. Xatırladaq ki, Prezident İlham Əliyevin 7 iyulda imzaladığı fərmanla Azərbaycanda 12 iqtisadi rayon artırılaraq 14-ə çatdırılıb. Bunlar 1 Bakı iqtisadi rayonu Bakı şəhəri, 2 Naxçıvan iqtisadi rayonu Naxçıvan şəhəri Babək, Culqa, Kəngərli, Ordubad, Sədərək, Şahbuz və Şərur rayonları, 3 Abşeronsuz iqtisadi rayonu Sumqayıt şəhəri Abşeron və Xızı rayonları, 4 Dağlıq Şirvan iqtisadi rayonu Axsu, İsmayıllı, Qobustan və Şamaxı rayonları, 5 Gəncə Daşkəsən iqtisadi rayonu Gəncə və Naftalan şəhərləri Daşkəsən, Göranboy, Göygöl və Samux rayonları, 6 Qarabağ iqtisadi rayonu Xankəndi şəhəri Ağcabədə, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocavənd, Şuşa və Tərtər rayonları, 7 Qazax Tovuz iqtisadi rayonu Axstafa, Gedəbək, Qazax, Şəmkir və Tovuz rayonları, 8 Quba Xaçmaz iqtisadi rayonu Xaçmaz, Quba, Qusar, Siyəzən və Şabran rayonları, 9 Lənkəran Astarı iqtisadi rayonu Astara, Cəlilabad, Lerik, Lənkəran, Masallı və Yardımlı rayonları, 10 Mərkəzi Arın iqtisadi rayonu Mingəçevir şəhəri Ağdaş, Göyçək, Kürdəmir, Ucar, Yevlax və Zərdab rayonları, 11 Milmuğan iqtisadi rayonu Beyləqan, İmişli, Saatlı və Sabirabad rayonları, 12 Şəki Zaqatalı iqtisadi rayonu Balakən, Qax, Qəbəli, Oğuz, Şəki və Zaqatala rayonları, 13 Şərqi Zəngəzur iqtisadi rayonu Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın və Zəngilan rayonları, 14 Şirvan Salyan iqtisadi rayonu Şirvan şəhəri Biləsuvar, Hacıqabıl, Neftçala və Salyan rayonları. Xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.